Hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Bugün sizinlə bir keks hazırlayaq. Balqabaq mövsümüdür və onunla bir balqabaqlı cheesecake hazırlamaq istəyirəm. Görün necə alınacaq, bəyənsəniz siz də hazırlayın. Çox ləzzətli alınmışdı. İstəyə görə içərisinə əlavələr də eləyə bilərsiniz. Videonun altında həmişəki kimi ərzaqların qədərini yazmışam, orada köçürdə bilərsiniz. İndi isə bir dilim kəsim və göstərim ki, içini görəsiniz. Hərçənd ki, bunu biraz soyutmaq lazım idi. Yəni, bir gecə soyuducuda saxlasanız daha güzel olur. Bizde elə alınmır. Pişirilene pişiren kimi masanın üstüne verilir ve hamısı doğranıp yeyilir maşallah. Ve indi gördüğünüz kimi balqabağı yerli balqabağlardan istifade etmişim. Gördüğünüz kimi bakın bu cürə nazik qabıq çıxdı. Mənim bəxtimdən doğraması asan da olacak. İçini tumlarını təmizləyirəm. Təmizlədikdən sonra da dilimləyirəm. Sonra isə qabığını soyuram. Kiçik-kiçik doğrayıb isti tavaya yerləşdirirəm. Tavanı da qapağım örtürüm. Su əlavə etmirəm. 10-15 dəqiqə yumşalacaq. Sonra blenderlə bunu əzəcəyəm. Siz istəyə görə bunu rəndədən də keçirdə bilərsiniz. Əlbəttə ki, evdəkilərin balqabaqdan xoşu gəlirsə. Amma belə eləyəndə onun elə bil ki, strukturu itir. Hamı da elə bil dəyişir. Bilmirəm niyə görə dəyişir, onu deyə bilmərəm. Və indi bura 2 yumurta əlavə edirəm. Şəkər tozu əlavə edirəm. Şəkər tozu 2 çay qaşığı əlavə eləsəniz kifayətdir. Çünki məndəki balqabaq şirindir. İndi siz aldığınız balqabağa baxın. Un əlavə edirik. Unun qədəri 60 qramdan 100 qrama qədər dəyişə bilər. İndi kəsmikli hissəsini hazırlayayım. 2 yumurta, 80 qram şəkər tozu. Üzərinə vanil əlavə elədim. Bu kəsmikli olduğu üçün burada vanil ətri olsa daha gözəl olar. 2 paket bura kəsmik əlavə edirəm. Yağlılığının fərqi yoxdur ama nə qədər istəyirsə o qədər yağlılığı ola bilər. 3 xörək qaşığı da xama əlavə edirəm. Xamanın da yağlılığının fərqi yoxdur. Qəşəcə bunu çalırıq. Üzərinə də axırda ununu əlavə edirik. Unumuz da burada yenə də 60 qramdır. Xəmirin duruluğunu görürsüz. Bir kağız salıram qabın dibinə və qaşıq-qaşıq götürüb əlavə edirəm xəmirlərindən. Biri durudu, biri qatıdır. Balqabaqla olan durudu. Mən bunu soyutsaydım bərkiyərdi, amma mən soyutmadım. Elə tavadan götürən kimi blenderlə əzdim, hazırladım və indi gördüyünüz kimi əlavə edirəm. Fərqi yoxdur. Hansı durudu, hansı qatıdı. Əsas odur ki, lay lay, belə gözə yarı, mərmər kimi şəkil alacaq. Ona görə hası çox, hası az, hasını hara əlavə elədiniz, heç fərqi yoxdur. Arasına biraz şokolad səptim. Sobanı salıram 160 dərəcəyə. Və orada 40-45 dəqiqə vaxt lazımdır sizə ki, o bişsin. Bişəndən sonra çıxardıb soyutmaq lazımdır. Onu da nəzərə alın ki, keksiniz bişdikdən sonra çox hündür, gözəl, qəşəng olacaq. Lakin soyuyandan sonra biraz sönəcək. Hər şey ondan asılıdır. Burada qabartma tozu yoxdur. Onu da sizə qeyd edeyim. Əlavə etməyin də heç mənası da yoxdur. İndidən hazırlayanlar anuş olsun. Ruzu bərəkətiniz bol, canınız sağlam olsun. Şərqiyə xanımın bu günlük bu qədər. Gələn videolarda görüşmək üzrə. Xudahafiz mənim əzizlərim.